بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Birinci, əziz və dəyərli müsəlman bacı və qardaşlarım, ilk öncə özümə, sonra sizin hər birinizə ucu böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsib edirəm. Həqiqətən də Allah Subhanahu wa Taala mübarək kitabında buyurur ki, sizin ən hörmətiniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Artıq dəyərli müsəlmanlar, biz Ramazan ayında yaxınlaşırıq. Demək olar ki, Ramazan ayının astanasındayıq. Saylı günlər qalıb Ramazan ayına. Allah Subhanahu wa Taala dua edirəm ki, Rəbbimiz bizləri sağ-salamatçılıqla bu mübarək Ramazan ayına çatdırsın. Və bu Ramazan ayında Allah Taala'ya dua edirəm ki, etdiyimiz ibadətlərimizi, tutduğumuz oruclarımızı, qıldığımız namazlarımızı Allah Taala qəbul buyursun. Və dua edirəm ki, Allah Subhanahu wa Taala bizləri bu mübarək Ramazan ayından bağışlanmış halda çıxan qullarından etsin. Amin ya Rabbül Aləmin. Bugünkü dərsimizin mövzusu, əziz müsəlmanlar, qardaşların, yəni bazıların, müsəlmanların olduğu da çox verdiyi suallardandır. Və onların əsasında, yəni ki, çalışdım ki, bu dərsin mövzusunu tərtib edeyim. O əməllər ki, hansı ki, orucu pozulur və pozmur. Ümumiyyətlə, yəni çox verilir bu barədə suallar. Diş çəkdirmək orucu pozulur. Əgər bədəndən hər hansı bir hissədən qan axarsa, orucu pozulur, yoxsa yox. Misvaqla təmizlənmək orucu pozulur. Bilə-bilə mən yesəm və yaxud da unutsam yesəm, bu mənim orucumu pozulur. Buna görə mən 60 gün qəza tutmalıyam, yoxsa 60 gün qəza tutmamalıyam. Və yaxud da 60 gün qəza ancaq və ancaq yaxınlığa aiddir. Yəni, bütün bu suallar, hansı ki, gündəlik və yaxud ətirdən istifadə etmək olar, və yaxud da toz utduqda oruc pozulur, və yaxud da oruclu halda çinmək, sərinləmək olar, yoxsa olmaz. Yəni, bütün bu suallara əsasən, yəni nə ki, orucluqda, orucu, Ramazan ayının orucunda orucu pozulur və pozmayan əməllər barəsindədir. Və hər bir kəsdən diqqətli olmağı və dərsi dinlədiyin zaman diqqətlə dinləməyi tövsiyə edir. İlk öncə haradasa 30-dan çox səbəblərdir ki, hansı ki bu səbəblər orucu pozur və həmçində pozmayan səbəblər də var bunların içərisində. Və birinci söylənir ki, orucu nələr pozur? İlk öncə orucu pozan, əziz müsəlman bacım və qardaşım, bilginə ki, yemək və içməkdir. Yemək və içmək orucu pozur. Lakin alimlər söyləyirlər ki, bu orucları, yəni orucu pozmaq üçün 3 dənə şərtin olması mühümdür. 3 dənə şərtin olması mühümdür. Yəni, bu şərtlər hansılardır? Birinci alimlər söyləyirlər ki, oruc tutan şəxs onu pozan şeylər barəsində məlumatı olmalıdır. Baxın, oruc tutan şəxsin onun orucunu pozan şeylər barəsində insanın məlumatı olmalıdır ki, bax, bu şeylər onun orucunu pozur. Və görürsən ki, o qədər müsəlmanlar var ki, hansı ki, nəyin orucu pozduğunu bilmirlər. Məsələn, şəxsən mən nə qədər özüm eşitmişəm ki, suallar içərisində verilirdi ki, mən səxur yeməyini, yəni səhər tezdən olan yeməyi sübh namazı çıxana qədər yeyirəm. Sübh namazı çıxana qədər yeyirdim. Bilmirdim ki, bunu sübh namazın azanına qədər etmək lazımdır. Yəni, bu insan bilmirdi bunu. Və ona görə də sual verən deyirdi ki, mən düz sübh namazı çıxana qədər yiyib içirdim. Həmçinin ikinci şərt odur ki, o kəs, oruc tutmaq onun yadında olmalıdır. İnsanın yadında olmalıdır ki, mən orucam. Çünki orucun, Ramazan ayının və yaxud da orucluğun ilk günlərində bilmədən yeyib içənlər çox olacaq. Yəni, müsəlmanlar içərisində bilmədən yeyib içənlər çox olacaq. Lakin bu hal orucu pozmur inşallah. Və üçüncü də o kəs orucu qəsdən pozmalıdır. Yəni, qəsdi olmalıdır ki, mən orucu pozuram. Yəni, qəsdi olmalıdır ki, mən orucu pozuram. Və bu üç şərt mühümdür bilmək. Deməli, birinci, oruc tutan şəxs onu pozan şeylər var, məlumatı olmalıdır. İkincisi, oruc tutmaq onun yadında olmalıdır. Üçüncüsü isə o kəs orucu qəsdən pozmalıdır. Və dediyimiz kimi, birinci orucu pozan əməllər içərisində bilə-bilə yemək içməkdir. Deməli, burada söhbət bilərəkdən yeyib içəndən gedir. Yəni, bilərəkdən kim Ramazan ayının orucunu yeyərsə və yaxud da içərsə, artıq nədir? Bu orucu pozmuş olacaq. Və pozmaqdan da əlavə, orucu kəffarəsindən də əlavə, tutmasından da əlavə, bu insan böyük bir günah qazanmış olur.
böyük bir günah qazanmış olur Ramazan ayının orucunu qəsdən pozduğuna görə subhanallah qazan. Və bu barədə Allah Rəsulü sallallahu əleyhi və səlləmdən hədislər var. Peyğəmbər sallallahu əleyhi və səlləm o zaman ki Cəbrail əleyhissalam, Mikail əleyhissalam Allah Rəsulü sallallahu əleyhi və səlləmi Meyracə apararkən və Peyğəmbər sallallahu əleyhi və səlləm ayaqlarından asılmış insanlar gördü. Ayaqlarından başı aşağı asılmış insanlar gördü və Peyğəmbər sallallahu əleyhi və səlləm gördü ki onların ağızları bütün qan içərisindədir və soruşanda ki ya Rəsulullah sallallahu əleyhi və səlləm ki bunlar kimlərdir və bunların niyə görə bu cünə cəza verilib və mələklər onlara Peyğəmbər sallallahu əleyhi və səlləmə söyləyirlər ki onlar vaxtından öncə orucularını açan kimsələrdir. Vaxtından öncə orucularını açan kimsələrdir. Və Ramazan ayının orucunu qəsdən pozmaq söylədiyimiz kimi günahlar içərisindədir. Günahlar içərisindədir. Lakin dediyimiz kimi insan Ramazanın ilk günlərində orucu bilə-bilə olmadan, yəni qəsdi şəkildə olmadan əksəri müsəlmanlarda olur bu hal. Görürsən ki, nəsə yeyirsən və yaxud nəsə içirsən, yəni bilmədən. Bu hal orucu pozmur, əziz müsəlmanlar. Bu hal, yəni bilmədən yeyib içmək orucu pozmur. Və necə ki, Bəqərə surəsi 187-ci ayətində Allah subhanahu taala buyurur ki, "İndi isə onlara, qadınlara yaxınlaşın və Allahın sizin üçün müəyyən etdiyini istəyin. Dan yeri söküləndə, yəni ağ sap, qara sapdan seçilənə qədər yeyin, için. Sonra gecəyə qədər, yəni gün batana qədər orucunuzu Allah subhanahu taala buyurur ki, tamamlayın." Yəni Allah subhanahu taala mübarək kitabında həmçinin Allah Rəsulü Məhəmməd sallallahu əleyhi və səlləm sünnədə bəlli bir saat, bəlli bir vaxt təyin edilmişdir ki, yəni sübh namazının azanı verilib qurtarana qədər səhər səhuru hər bir müsəlman edə bilər, yəni azanın son kəlmələrinə qədər Allahu əkbər, Allahu əkbər, lə iləhə illallah kəlməsinə qədər yeyib içə bilərsən. Və həmçinin də Peyğəmbər sallallahu əleyhi və səlləm buyurduğu kimi səhuru nə etmək, tezləşdirmək, iftarı isə daha doğrusu səhuru gecikdirmək, yəni azanın son kəlmələrinə kimi səhuru etmək, iftarı isə tezləşdirmək və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, burada bərəkət var. Və həmçinin də məğrib namazının artıq azanı verildikdə dərhal nə etmək, açmaq. Yəni azanın qutarana qədər, yəni gözləməmək açmağı, iftarı. Azan verilən kimi dərhal nə etmək, iftar etmək, yəni orucu açmaq. Və Allah Rəsulü sallallahu əleyhi və səlləmdən Əbu Hüreyrə radiyallahu anhdan gələn hədisdə, Buxari Müslimdə, həmçinin də Həkimdə, Dərakutində gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əgər sizlərdən bir kimsə unutqanlıq səbəbi ilə yeyib içsə, orucuna nə etsin? Davam etsin. Orucuna davam etsin. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah Taala özü onu yedizdirib və içizdirmişdir. Allahu Akbar. Və başqa rivayətdə gəlib ki, Ramazan ayında Peyğəmbər sallallahu əleyhi və səlləm Həkimdə gələn hədisdə vurğulayır ki, Ramazan ayının orucunda kim bilmədən yeyib içərsə, orucuna nə etsin? Davam etsin. Orucuna davam etsin. Yaxşı. Sual verirlər ki, bilərəkdən, qəsdli şəkildə Ramazan ayının orucunu pozan kimsə, o pozduğu bir günə görə 60 gün qəza tutmalıdır, yoxsa bir gün tutmalıdır? Yox, qəza bir gündür. Yəni, bilə-bilə qəsdən pozdunsa Ramazan ayının orucunu, buna görə nə deyib? Bir gün qəzasını tutacaqsan. Bir gün qəzasını tutacaqsan və bu ilə bərabər də tövbə edirsən, Allahdan bağışlanma diləyirsən. Çünki Ramazan ayının orucunu qəsdən pozduğun üçün. İkinci, dəyərli müsəlmanlar, deməli, orucu pozan amillər içərisində söylənilir ki, cinsi əlaqədə olmaq, yəni yaxınlıq etmək qadınla. Qadınla yaxınlıq etmək. Bu da söylənilir ki, qəsdli şəkildə olmalıdır. Yəni, insan bilə-bilə Ramazan ayında nədir? Yaxınlıq etməlidir. Yəni, cinsi əlaqədə olması orucu nə edir? Pozur. Və həqiqətən də hədisdə gəlib ki, Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, həqiqətən də yəni ki, yaxınlıq, cinsi əlaqə orucu pozan amillər içərisindədir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur. Və Ramazan ayında orucu halda kim bu əməli edərsə, günah qazanması ilə bərabər o insanın kəffarə ödəməsi də lazımdır. 60 gün kəffarə məhz buna aiddir. Necə ki gəlib ki əziz müsəlmanlar, deməli cinsi əlaqəyə gəlincə qeyd etmək lazımdır ki, onun cəzası fərqlidir. Belə ki, bu günaha görə hər ikisi tövbə etməli bir. Həm bir gün onun qəzasını tutmalı və həmçinin də kəffarə olaraq qul azad etməli. Bu birinci, yəni kəffarədir. Qul azad etməli. Buna da bu günləri imkan olmadığına görə, yəni bu şey olmadığına görə bu
üzərimizdən götürülüb. İkincisi 60 gün ardıcıl, yəni dalbadal oruç tutmaq. Üçüncü isə əgər bunu bacarmırsansə 60 gün oruç tutmağı, üçüncü isə 60 kasıbı yedizdirməlisən. 60 nəfər kasıbı yedizdirməlisən. Və bu da Allah Rəsulü Muhammed sallalləmin Ramazan orucunda cinsi əlaqə girən şəxsə verdiyi nədir? Əmridir, dediyi əmridir Peyğəmbər sallalləm. Və söylədiyim kimi Ramazan ayında bunu edən, yəni günah qazanır. Və həmçinin də 60 gün, yəni dalbadal ya oruç tutur, ya da ki 60 kasıbı nədir? Yedizdirməlidir. O ki qaldı, dəyərli müsəlmanlar, deməli Mücahid rahimehullahdan gəlir Səhih Buxarədə əsər ki, Mücahid rahimehullah deyir ki, kimdir? Yəni ki orucluq vaxtı unutqanlıqdan, yəni unutqanlıqdan deməli cinsi əlaqəyə girərsə, o bu unutqanlığına görə heç bir nədir? Kəffarə ödəmir, heç bir kəffarə ödəmir. Sadəcə həmin günü nə edir? Tamamlayır, davam edir axıra günə qədər. Həmin günün orucunu axıra qədər nə edir? Davam edir. Və bu əməl də eyni ilə aiddir nəyə? Unutqanlıqdan yeyib içənə. Kim ki unutqanlıqdan yeyib içirsə, orucu pozmur, davam edir. Eyni ilə unutqanlıqdan yaxınlıq edən kimsə də, cinsi əlaqədə olan kimsə də nə edir? Orucunu davam etməlidir. Orucunu davam etməlidir. Söylədiyim kimi, dəyərli müsəlmanlar, deməli, söylədiyimiz kimi cinsi əlaqə yalnız və yalnız Ramazan ayının hörmətinə görə bu cür edilmişdir. Yaxşı, əgər bir müsəlman Ramazandan kəffarə, yəni Ramazandan qalan orucları var, hansı ki, o orucları tutmayıb Ramazan ayında. Ramazanı qutarandan sonra, sonraki aylarda həmin o Ramazanın qəzasını tutduğu zaman, həmin o oruc vaxtı cinsi əlaqədə olarsa, o da 60 gün oruc tutmalıdır, yoxsa yox. Xeyr, 60 gün oruc ona adiyyəti yoxdur. 60 gün oruc tutmaq yalnız və yalnız Ramazan ayında qəsdən cinsi əlaqə girənə aiddir. Ramazandan sonra hətta qəzasını tutan və yaxud da sünnə orucları tutan belə bir kimsə cinsi əlaqə girərsə, o günün nədir? Ona görə 60 gün oruc tutmamalıdır. Və bu dediklərimiz yalnız və yalnız yemək, içmək və yaxud da bu cinsə əlaqə yalnız və yalnız fərz orucu, Ramazan ayına aiddir və Ramazanın hörmətinə görə belə edilmişdir. Və sünnə oruclarında bunun heç bir adiyyəti yoxdur. Çünki sünnə oruclarının qəzası da yoxdur, birincisi. Və sünnə oruclarının hər hansı bir ciddi səbəb olduqda və yaxud da səbəb olmadıqda belə deyilir, və yaxud da hər hansı bir evə qonaq gəlib, sən orucda haldasan və yaxud da hər hansı bir səni əqiq məclisinə, toy məclisinə dəvət ediblərsə, əksinə sənin üzərindədir ki, toy yiyəsinə, ev yiyəsinə hörmət olaraq orucunu edirsən, açasan. Yəni, sünnə oruclarından gedirsə bu. Ramazanın fərz orucunda bunun adiyyəti yoxdur. Sünnə oruclarını açmaq olar və buna görə də qəzası tutulmur sünnə orucunu. Qəza yalnız tutulur Ramazan ayının orucunu. Həmçinin, yəni ki, əziz müsəlmanlar, bu aydın oldu. Bu aydın oldu. Həmçinin dəyərli müsəlmanlar, deməli, üçüncüsü orucu pozan amillər içərisində qusmaq. Yəni, qusmaq da bura aiddir orucu pozan amil. Lakin burada hansı qusmaqdan gedir söhbət? Qəsli şəkildə özü qusturmaq. Qəsli şəkildə özü qusturmaq. Necə ki, Allah Rasulü Muhammed s.ə.v-dən gəlib hədisdə ki, Abu Hurayra radiyallahu anhudan hədis Əhməddə, Müsnədində, həmçinin Sünnən Əbu Davudda gəlib və Şeyx Alvani rəhməhullah hədisin səhih olduğunu söyləyib. Və Peyğəmbər s.ə.v buyurur ki, hər kim iradəsindən asılı olmadan qussa, nə deyil, onun qəzasını tutmamalıdır. Yəni, orucun qəzasını tutmur, orucu davam edir. Orucu davam edir. Və sonra Peyğəmbər s.ə.v buyurur ki, kim qəsdən özünü qustursa, bunun əvəzini nə etməlidir, tutmalıdır. Bunun əvəzini tutmalıdır. Və başqa rəvayətdə gəlib ki, hər kim qəsdən özünü qustursa deyir, nə etməlidir? Həmin günün qəzasını tutmalıdır. Və bu da İmam İbn Əl-Munzir, İmam Əl-Munzir rəhməhullah deyir ki, yəni ki, ümmətin alimləri bu barədə ittifaq ediblər ki, və yekdir rəydədirlər ki, bilə-bilə, yəni qəsli şəkildə qusan orucun nədir? Qəzasını, orucun qəzasını tutmalıdır. Lakin qəsdli şəkildə bunu etməyən kimsə nədir? Orucuna davam edir. Orucuna davam edir. Yəni onun iradəsindən asılı olmayaraq qusubsa və yaxud da hər hansı bir şey onu ilgəndirib və qusmaq istəyibsə, yəni nədir? O orucuna insan davam etməlidir.
Dördüncü, dəyərli müsəlmanlar orucu pozandı. Pozmayan amillər içərisində qadınlarda baş verən nifas və həmçinin heyz halıdır. Yəni, nifas və həmçinin heyz. Nifas odur ki, əziz müsəlmanlar, qadınlar doğuşdan sonra, harca 40 günə yaxın, onlarda qanaxma olur doğuşdan sonra və bu vaxtı onlar namaz və oruç tutmurlar. Həmçində heyz halı da odur ki, hər ay qadınlarda baş verən aylıq qanaxmadır ki, bu ola bilər bəzi qadınlarda elə olur ki, 3 gün, bəzilərində 7 gün, 10 gün və s. müddət ərzində olur və bu müddət ərzində də onlar nə oruç tutmurlar, nə namaz qılırlar. Və necə ki, Ayşə radiyallahu anhədən gəlib ki, Ayşə radiyallahu anamız deyərdi ki, biz heyzli olarkən orucu və namazı tərk edərdik. Heyzli olarkən orucu və namazı tərk edərdik. Lakin sonra biz yalnız orucun qəzasını tutardıq. Namazın qəzalarını nə etməzdik? Qılmazdıq namazın qəzalarını. Lakin orucun qəzasını nə edər? Bu günləri isə bəzi xəbislər çıxıb ki, hansı ki söyləyirlər ki, qadın heyzli halda da namaz qıla bilər, oruc tuta bilər. Allah Allah. Yəni bu cür xəbislər var. Hansı ki sünnəni inkar edən qurançılardır. Və burada deməli verilən suallardan, müsəlmanların verdiyi suallardan biri də odur ki, yəni ki, heyz Ramazan ayını tam rahat şəkildə keçirmək üçün müəyyən dərman preparatları satırlar ki, o dərmanlardan istifadə edə bilərəm ki, məndə heyz halı uzansın. Yəni Ramazan ayında heyz olunur, Ramazanı bütün tamamlayım, tuta bilim. İbn Ömər radiyallahu anhu bu barədə sual verirlər, əsər var, Abdurrazzaq Musannəfində gətirib. Və İbn Ömər sual verdikdə ki, hansı ki qadın, yəni ki, deməli, heyz halının qurtarması üçün, yəni olmaması üçün dərman atır, istifadə edə bilər və deyir ki, bunda belə bir qorxulu bir şey yoxdur, İbn Ömər radiyallahu anh deyir. Bu əsər gəlib Abdurrazzaqın Musannəfinə. Lakin bəzi sələf alimləri söyləyirlər ki, ümumi hədisləri, əsərlərə nəzər salaraq söyləyirlər ki, əziz müsəlmanlar, yəni bu dərman preparatlarını atmaq olar, əgər sənin bədəninə ziyanı yoxdursa. Lakin qadın bilməlidir ki, əgər bu preparatlar sənə ziyanı varsa, çünki din sənin sağlamlığını qoruyur. Ona görə də sənin atmağın düzgün deyil. Çünki bəzən elə olub ki, yəni ki, bu dərman preparatlarını atanda o heyz halı, yəni ki, heyz halının, yəni o hansı ki aylıq, hər aylıq baş verir, onun yerinin dəyişməsi və yaxud da müəyyən xəstəliklərə səbəb olur. Əgər bu xəstəliklərə səbəb olacaqsa, bu zaman dərmanlardan istifadə etmək olmaz. Olmaz. Növbəti, deməli, 5-ci oruc zamanı, orucu pozan və pozmayan amillər içərisində, əziz müsəlmanlar, deməli, qadınlarda olan istiazə halıdır və həmçində babasil xəstəliyi nəticəsində, habelə dişlərin dibindən, həmçinin burundan, boğazdan və s. yerdən gələn qan orucu pozur, yoxsa pozmur. İstiazə halı olan qan nədir? O nə heyz halıdır, nə də nifas halıdır. Müəyyən bir vaxtlarda, yəni nə heyz halının vaxtında, nə də nifas halında başqa bir hallarda, başqa bir vaxtlarda gələn qandır. Bu alimlər söyləyirlər ki, bu qan təmiz qandır və bu qanın heyzlə, nifasla heç bir əlaqəsi yoxdur və bu vaxtı qadın nə namazını, nə də orucunu tərk etmir. Nə namazını, nə də orucunu tərk etmir. Sadəcə təmizlənir, namazını qılır və orucu isə nə edir? Davam edir. Həmçinin də dişlərin dibindən və yaxud da boğazdan və s. yerdən qan gələrsə, bunun da, əziz müsəlmanlar, oruca heç bir aidiyyatı yoxdur. Müsəlman kimsə orucuları nə edir? Tutur. Həmçinin dəyərli müsəlmanlar, deməli, 6-cı dəyərli müsəlmanlar, oruc tutan kəsin, oruc tutan bir kimsənin, deməli, gündüz yuxudan oyandıqda və yaxud da səhər tezdən yuxudan oyandıqda polisiya halına, yəni ihtilam olması, yəni məninin ondan gəlməsi halı olduğu zaman o nə etməlidir? Həmin gün orucunu tutmalıdır, yoxsa yox? Və bu, qardaşların verdiyi suallardan biridir müsəlmanların ki, məsələn, yuxudan ayıldıb gördüm ki, nədir? Məni gəlib, yəni bu zaman orucun pozulur, yoxsa yox? Əsla bu oruca heç bir təsir yoxsa, heç bir adiyyatı yoxdur və oruc da buna görə pozulmur, əziz müsəlmanlar. Oruc da buna görə pozulmur. Çünki Allah Rasulü s.ə.v-dən Ayşə radiyallahu anh, həmçə Ummu Sələmə radiyallahu anh, Peyğəmbər s.ə.v-in zövcələri, xanımları rəvayət edirlər ki, Allah Rasulü s.ə.v-dən, yəni onlarla keçirdiyi gecədən sonra Peyğəmbər s.ə.v-dən, yəni orucluq halda oruc olardı və durardı, sadəcə nə edərdi? Peyğəmbər s.ə.v-dən, deməli, çimərdi. Çimərdi nəyə görə? Peyğəmbər s.ə.v-dən namazına görə çimərdidir. Lakin oruca görə yox. Orucunu isə nə edərdi? Peyğəmbər s.ə.v davam edərdi. Çimərdi namazına görə. Və bu dəlildir ki, bu hədislər ki, Buxari Müslimdə keçən hədislər ki, yəni ki, deməli, gündüz vaxtı və yaxud da günün istənilən vaxtı
oyandıqda, əgər səndən məni ifraz xarici olubsa, bunun oruca heç bir adiyyatı yoxdur, bu orucu davam edirsən, orucu pozma. Həmçinin dəyərli müsəlmanlar, deməli, 7-ci orucu pozan, pozmayan amillər içərisində əziz müsəlmanlar istimna, yəni ananizmlə məşğul olmaq və məni ifraz etmək orucu batil edirmi, yoxsa yox? Yəni, istimna etmək. Yəni, əllə məninin çıxarılması. Yəni, bu barədə ayrıca dərsimiz var istimnanın hökum barəsində və şəriətdə onun hökmü nədir? Əlbəttə, belə bir iş tutanın orucu batildir və o, bunun qəzasını tutmalıdır. Yəni, qəza da bu əmələ görə bir gündür, əziz müsəlmanlar. Yəni, onanizm, yəni əllə məninin çıxarılması bir gün qəza tutulur, 60 gün deyil. Və bir gün qəzadan əlavə mütləqdir ki, nədir? Həmçinin tövbə edəsən. Çünki bu əməl haram olan əməldir və günah olan əməldir və buna görə də nədir? İnsan tövbə etməlidir, Allahdan bağışlanma diləməlidir. Çünki bu haqda Allah Rəsulü s.ə.v. buyurur ki, ey cavanlar, sizlərdən kimin evlənməyə imkanı varsa, qoy evlənsin. Həqiqətən o gözü daha yaxşı qoyur, arıb ayıb yerlərini daha gözəl mühafizə edir. İmkanı olmayansa oruç tutsun. Doğrudan da onun haramdan qorunmaq təsiri vardır. Yəni, orucunun evlənə bilməyən kimsəni, nədir, o şəhvət hissindən nədir, qoruyur. Və onun görə də alimlər söyləyiblər ki, və həmçinin İbn Abbas radiyalarından gələn hədisi əsasında söyləyiblər ki, istimna nədir, haramdır, istimna qadağandır. Əgər kim ki bunu oruc vaxtı edərsə, onu orucu batıl olur və bir gün onu görə qəza tutmalı və həmçinin nə etməlidir? Tövbə etməlidir, əziz müsəlmanlar. Həmçinin, deməli, 9-cu, daha doğrusu 8-ci dəyərli müsəlmanlar, Ramazan boyu, yəni orucluq vaxtı, deməli, istər həm Ramazanda, həm digər sünnə oruclarında, yəni ki, müsəlman bir kimsənin öz xanımı ilə öpməsi və yaxud onunla mazaqlaşması orucu pozur, yoxsa pozmur. Daha doğru olan budur ki, bu məsələdə əziz müsəlmanlar qadınla, yəni ki, öz xanımınla öpmək və yaxud da onu qucaqlamaq və yaxud da hər hansı bir gözəl sözlər demək və yaxud da mazaqlaşmaq orucu pozan amillər içərisində deyildir. Çünki Ayşə radiyallahu anhədən gəlir ki, Peyğəmbər s.ə.v oruclu ola-ola zövcələrini öpərdi. Allah Rasulü Muhammed s.ə.v oruclu ola-ola zövcələrini nə edərdi, öpərdi. Və həmçində gəlib ki, deməli, Abdurrazaqın Musənnəfində, həmçinin İbn Həcər Fətül Baridə qeyd edir bunu. Əsər ki, məhqul Ayşə radiyallahu anhənin yaxın qohumlarından idi və Ayşə radiyallahu anhədən soruşur ki, qadın və kişiyə Ramazan ayının orucunda nə icazəlidir, nə icazəli deyil və o deyir ki, yaxınlıqdan başqa hər bir şey nədir? İcazəlidir. Yaxınlıq olmadan hər bir şey nədir? İcazəlidir. Və deyir ki, və gəlib ki, yenə də hədislərdə ki, Buxarı Müslümdə ki, Peyğəmbər s.ə.v oruclu ikən öz xanımlarını qucaqlayar, öpər və Peyğəmbər s.ə.v bunu etdikdə, Peyğəmbər s.ə.v bunu etdikdə nə edərdi? Özünü mühafizə edərdi, özünü qoruyardı. Ona görə də bu hədisə əsasən alimlər söyləyirlər ki, əgər bir insan deməli, özünü idarə edə bilməyəcəksə, özünü idarə edə bilməyəcəksə, daha yaxşıdır ki, bu əməldən çəkinsin. Çünki alimlər söyləyirlər ki, nə ki qadağana aparırsa, qadağaya aparırsa, o özü də qadağandır. Nə ki qadağaya, bu qaydadır əhl-i sünnədə. Nə ki qadağaya aparırsa, o özü də qadağandır. Ona görə də əgər sən iradə və sahib ola bilməyəcəksənsə və qadını yoldaşıb öpdüyün zaman və yaxud da qucaqladığın zaman bu səni aparıb cinsi əlaqəyə çıxaracaqsa, o zaman nədir? Sən çəkinməlisən bu əməldə. Yox, əgər öpmək, qucaqlamaq bu şeydən bu şey olmayacaqsa, nədir? Bunu etməkdə heç bir problem yoxdur. Çünki Peyğəmbər salsa elə ən gözəl şəkildə özünü nə edərdi? İradəsini saxlayardı, yəni idarə edərdi özünü Peyğəmbər salsa elə. Həmçinin dəyərli müsəlmanlar verilən suallardan biri də budur ki, 9-cu, yəni ki, zövcəni öpmək və yaxud da qucaqlamaq və yaxud da mazaqlaşmaq nəticəsində əgər bir müsəlmana məni və yaxud da məzi ifraz olarsa, bu zaman orucun hökmü nədir? Bu zaman orucun hökmü nədir? Bu barədə də, deməli, məziyə gəldikdə isə, yəni, söyləyirəm ki, əziz müsəlmanlar, burada ixtilaf yoxdur. Əlhəmdülillər ki, bütün əhlüsünün alimləri onu söyləyirlər ki, oruc pozulmur. Əgər bir insan
öz qadınına baxdıqda və yaxud da onu öpdüyü də, qucaqladığı da maye halında bir şey ondan xaric olarsa, bu orucu pozmur. Bu orucu pozmur, bu məzidir. Və məzid də orucu pozmur. Və həmçinin də İbn Teymiyyə rəhməhullahdan bu haqda soruşurlar və deyir ki, öpüşmək, məzarlaşmaq və yaxud da qadına baxmaq nəticəsində məzi ifraz olunarsa, orucu pozmur. Bu isə İmam Əbu Hənifə, İmam Şafi və həmçinin bəzi hənbəllərin rəyidir. Həmçinin İbn Baz, İbn Useymin və bir çox sələfi alimlər də bu fikirdədirlər ki, bəli, məzinin ifraz olunması nədir? Orucu pozmur. O ki, qaldı məni çıxarsa, yəni qadına baxdıqda və yaxud da qucaqladıqda və yaxud da öpdükdə bu zaman məni xaric olarsa, oruc pozulur yoxsa yox. Bu barədə ixtilaf var. Bu barədə ixtilaf var, bəli. Bu barədə ixtilaf var və bəzi alimlər söyləyirlər ki, pozur. Bəzi alimlər söyləyirlər ki, pozmur. Necə ki, Cəbir İbn Zeyddən gəlir ki, və ondan soruşurlar o insanın haqqında ki, hansı ki, Ramazanda öz qadında baxdığı üçün, şəhvətlə baxdığı üçün ondan nədir? Məni gəlir. Bu orucu pozur yoxsa yox? Və söyləyir ki, Cəbir İbn Zeyd deyir ki, yox, pozmur. Və orucuna nədir? Davam etsin. Yəni, orucuna davam etsin. Bunu söyləyənlər də var. Həmçin Şeyx Albani Rahimahullah da buraya edir. Və Şeyx Albani Rahimahullah da buraya edir ki, qadına baxdıda və yaxud öpdüyü də məni xaric olarsa oruc pozulmur. Oruc pozulmur və buna görə də kəffarə tutulmur və oruc davam edilir. Lakin Allah aləm, Allah daha doğrusunu bilir. Söylədiyimiz kimi, ən doğru rəy və alimlərin də üzərində durduğu rəy odur ki, necə ki, İbn Qudamə Rahimahullah deyir ki, kim ki qadına baxarsa və yaxud öpərsə, qucaqlayarsa, məni xaric olarsa, onun nədir, orucu pozulur. Və bu nədir, ən doğru rəydir ki, oruc pozulur. Oruc pozulur və buna görə bir gün qəzatda olacaq. Yəni də 60 gün deyil. 60 gün yalnız və yalnız cinsi əlaqəyə aiddir. Cinsi əlaqəyə aiddir. Və buna görə də bir gün nədir, qəza orucu tutulmalıdır. Həmçinin dəyərli müsəlmanlar Ramazan ayında, yəni orucu pozan və pozmayan amillər arasında diş çəkdirmək olarmı yoxsa yox? Bəli, diş çəkdirmək olar Ramazan ayında. Lakin alimlər söyləyirlər ki, bu hal orucu pozmur və həmçinin də diş çəkdirmək üçün vurulan iynələr, keyləşdirici iynələr ki var, onlar da belə orucu pozmur. Lakin müsəlman ehtiyatlı olmalıdır ki, o ağızda olan o dad və yaxud da qan mədəyə gelməsin. Onu nə edə biləsən, tüfürəsən ki, o mədəyə gelməsin. Lakin diş çəkdirmək və yaxud da iynə vurdurmağın oruca heç bir dəxliyyətə, heç bir aidiyyəti yoxdur. Həmçinin dəyərli müsəlmanlar, deməli, 12-ci Ramazan, yəni ümumiyyət deyən oruc vaxtı, orucu pozan və pozmayan amillər içərisində tüpürcəyi, bələğəmi və burundan axan o, yəni ki, suyu nə etmək, udmaq, orucu pozurmu, yoxsa pozmurmu? Söylənilir ki, ümumiyyətlə, yəni ki, alimlər, yəni alimlər arasında bu məsələdə heç bir ixtilaf yoxdur. Yəni, heç bir ixtilaf yoxdur ki, tüpürcəkdir, bələğəmdir, burundan gələn o sudur, orucu nədir? Pozmur, orucu pozmur, qardaş. Çox vaxt görürsən, qardaşlar, tüfürcəyini belə, öz tüfürcəyini belə udmağa nədir? Qorxur, hər dəfə tüfürür, hər dəfə tüfürür. Onu deyir, yəni bu sənin özündür. Və sənin özün də sənin mədəndən gələn bir tüfürcəkdir. Onu udmağında heç bir problem yoxdur. Əsas odur ki, kənardan mədəyə nəsə daxil olmasın. Onun görə də alimlər arasında heç bir ixtilaf yoxdur. Və həmçinin də gəlib ki, Ata Rahimahullahdan soruşurlar ki, yəni ki, tüfürcəyi udmaq və yaxud da o bələğəmi udmaq orucu pozur yoxsa yox, deyir ki, yox, pozmur. Həmçin Şeyx Albani Rahimahullah bu barədə sual verirlər Silsilə Huda və Nurda və söylür ki, bunların heç biri orucu pozmur. Və alimlər söylürlər ki, lakin daha əgər bələğəm gələrsə, o bələğəmi udmaq əvəzinə daha yaxşıdır ki, nədir, o bələğəmi tüfürəsin. Lakin tüfürcəkdir və s. də burada udmaqda heç bir problem yoxdur. Həmçinin dəyərli müsəlmanlar, verilən suallar içərisində orucu pozan və pozmayan amillər içərisində misvaqdan istifadə etməkdir. Misvaqdan istifadə etməkdir. Yəni, misvaqdan istifadə etmək və təmizləmək dişləri orucu pozur yoxsa yox. Həmçində diş pastasından, fırçasından istifadə etmək olar yoxsa yox, Ramazan boyunca. Alimlər söyləyirlər ki, misvaqdan istifadə etmək, həmçində diş pastalarından, diş fırçasından istifadə etməkdə heç bir problem yoxdur. Heç bir problem yoxdur və bunun da orucu pozmağa heç bir adiyyəti yoxdur. Necə ki, gəlib ki, Amr ibn Rabiyyə radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm orucda ola-ola, baxın, Allah Rasulü Muhammed sallallahu əleyhi və səlləm
Oruzlu ola ola misvakla dişlərini təmizlədiyi dəfələrdir görmüşdür. Həmçinin digər sahabələrdən rəvayətlər gəlib ki, əsərlər gəlib ki, onlar Ramazan orucu və yaxud orucluq boyu dişlərini misvakla nə edərlər, təmizləyərlər. Lakin alimə söyləyirlər ki, bugünkü misvaklarda bəzi ədviyyatlar vururlar misvaklara. Məsələn, limon tamı verir və yaxud da başqa tamlar verir. Və daha yaxşıdır ki, onların suyunu udmayasan. Əgər o limon tamı və yaxud da başqa tam verirsən, udmayasan, tüfürəsən. Amma dadsız belə ədviyyatsız olan misvaklarsa, onlardan istifadə etməkdə, həmçinin diş fırçasından istifadə etməkdə heç bir problem yoxdur. Heç bir problem yoxdur, əziz müsəlmanlar. İnşallah ardı növbəti dərsimizdə olacaq. Allah subhanahu wa ta'ala dua edirəm ki, Allah təala bizləri eşidib faydalanan qullarına etsin. Və dua edirəm ki, Rəbbimiz bu dərslərimizi İslam ümməti üçün, Muhammed ümməti üçün xeyirli, faydalı və bərəkətli dərslərdən etsin. Subhanaka Allahumma və bihamdik. Əşhədu an la ilaha illa əntə, əstəğfiruka və ətubu ilayk.